Dedim də səbəbi işgəncəni vermə səbəbi onu etiraf etməsi ki, düz yolda deyil və mitinqə çıxmağı düzdür. Bunları etiraf eləməli olur. Nə cavab verir? Təbii ki, yox cavab verir. Və yenə də bildirir ki, demokratik mübarizəsini davam elətdirəcək. Əgər eyni işgəncələr olubsa, eyni işgəncələr Əli Kəmiyə də eyni işgəncələr verənlər ki, deyir ki, mən mübarizədən geri çəkilirəm və eyni şeyi ata ilə bağlı edirsə, çox güman ki, onu da kameraya çəkiblər və istədikləri nəticəni ala bilmədiklərinə görə daha çox şiddətə məruz qoyublar və döyüblər. Çox təəssüf ki, mən görüşə bilmədim, cəhd elədim, yox idi burada, məlumatım yox idi, dedilər ki, hospital aparıblar. Seymurla görüşmək istədim. Ona görüşə onun üçün girmişdim qəbul otağına. Məlum oldu ki, otağını gətirdilər bura. Onda da dedim məlumat verin və necədir? Biz sizə məlumat verə bilmərik. Görüşə icazə vermədilər. Nə Seymurla, nə Atayla dedilər ki, yeni gəliblər, görüşə verməyəcək. Gələn həftə olacaq. Halbuki mən dünən də gəlmişdim. Məlum günə bazar günü olduğuna görə, iş günü olmadığına görə bu gün görüş günüdür. Bu günə görüş vermədilər, amma yeni gəlmək anlayışı mən anlaya bilmədim. Əgər adam bir məsələn bir sutka, bir həftəlik cəza versə, bu adam nə vaxt ailəsi ilə görüşəcək? Çox məntiqsiz gəldi. Çox güman ki, əmr yuxarıdan gəlib ki, siyasilərin həbs olunan, mitinqdə həbs olunanların heç bir nə ailəsi ilə görüşə icazə vermir. Yəqin ki, mənə ona görə icazə vermədilər ki, mən Tofiyanla özüm görəcəm, onun üzündəki xəsarətləri, işgəncə izlərini görəcəm və bundan da daha çox yenə şükür ki, bugün ki, heç olmasa vəkili görüşə bildi. Hələ içən ki, ona da gümanım yox idi. Yəni deyim ki, eyni situasiyada tək mən deyiləm. Bu sürədə cavablar savalının anası gəlmişdir. Onu da görüşə icazə vermədilər, yalnız əşyalarını götürdülər. Başqa bir Abdul adında, Abdullar yanılmıyorsa, bir cəfərçinin atası gəlmişdi, onu da görüşə icazə vermədilər. Bilməm, növbətdə gələn həftə cəhd edəcəm, amma mən yenə də topu yalnız səhətlə bağlı çox nigaranam, çox narahatam. Yəni, müayinə oldu, amma ona hası yardımlar eləyib, ona dərman verilibmi, nəsə olubmu, yəni nələrsə, ən azından bu, o işgəncədən sonra ən azı həkim kontrolunda olmalıdır. Çox təəssüf ki, həkim kontrolunda deyil və yenidən bura gətiriblər. Onlar ən azından heç olmasa 3-4 gün onu hospitalda saxlaya bilərdilər, bura gətiriblər. Yenə çox narahatam. Əgər ona bir şey olsa, yenə bir şey olsa, yenə gedirəm ki, bunun bütün məsuliyyəti İlham Əliyevin üzərindədir. Hazırlanmamız lazım. Yani var. Orada bir şey var. Sağ olun.